Xar Bülbülün adı çəkiləndə ilk olaraq ağla gələn Şuşa şəhəri olur. İllərdir bu gözəlliklər məskəninə həsrətlə baxırdı. 44 günlük vətən müharibəsində ermənilər üzərində qazanılan möhtəşəm qələbə bizi işğaldan azad olunan torpaqlarımıza qovuşdurdu. Şuşanın azad edilməsiylə həmçinin Xar Bülbül də azadlığına qovuşdu. Bundan sonra da həmin gül ordumuzun zəfər simvoluna çevrildi. Əsl adı Qafqaz qaş zəhləbi olan bitkiyə digər rayonlarda az-az rast gəlinir. Xarı bülbülün vətəni Şuşa və onun ətrafı olmağına baxmayaraq, 1992 yılından bu günə qədər torpaqlarımız erməni faşistləri tərəfindən işğal olunmuşdur deyə. Bu xarı bülbülün aşağılanması mənim üçün qəbul edilməz olmuşdur. Yəni həyatda var idi, heç kəsə demirdiniz ki, belə bir... Heç bir, bu xarı bülbül demək olar ki, gizli olaraq mənim ədimi yetişdirilirdi. Ancaq hər bir günü səhər-səhər gəlib demək olar ki, kövrək istərlə bunun adını çəkərdi. Bugün fəxr edirik. Bugün fəxr edirik ki, torpaqlarımız azaddır. Bugün xarı bülbül də azaddır. Hər il yabanı halda bağın müxtəlif hissəsində bitir. Bu il ötən illərə nisbətən daha çoxdur. Qeyd edək ki, görünüşü ilə göz oxşayan xarı bülbül Azərbaycan Respublikasının qırmızı kitabına daxil edilmiş nadir növdür. Lalə Əliyeva, Rahim İbrahimoğlu, Dünya TV.